Qənimət bəy, həqiqətən də çox, belə deyək, həyəcan verici bir səhnədir. Rusiya aeroportları dolub daşır, insanlar öz kiçik vətənlərinə dönmək istəyirlər. Hətta Rusiya vətəndaşlığı olan şəxslər belə Rusiyadan çıxarılır, belə faktlar da var. Yəni, etnik tacişlər var ki, Rusiya vətəndaşıdır, onlar deportasiya olunur Rusiyadan. Bu qədər böyük bir, agresiv bir kampaniya gedir miqrantlara qarşı. Ümumiyyətlə, Rusiyada miqrantları bundan sonra yaxşı gün gözləmir. Əvvəlcədən də Rusiya millətçiləri miqrantlara qarşı idilər. Yeri gəlmişkən biləsiniz ki, əzizən vətənlər, Rusiyada 18 milyon miqrant var. Yəni, həddindən artıq böyük rəqəmdir. Və Rusiya millətçiləri əhalini onsuz da ovqatını kökləmişdilər bu miqrantlara qarşı. İndi bu son hadisə imkan yaratdı ki, miqrantlar əleyhinə kampaniya güclənsin və o cümlədən bizim Azərbaycanlı soydaşların da həyatı çox təəssüf ki, pisləşəcək Rusiyada bu baş verənlərdən sonra. Onsuz da müharibə bizim soydaşlarımızın orada bir tikə çörək dalınca getmiş Azərbaycanlıların həyatını pisləşdirmişdi, çətinləşdirmişdi. Rublun qiymətdən düşməsi, iqtisadi vəziyyətin pisləşməsi, gediş-gəlişin çətinləşməsi, pul köçürmələrinin çətinləşməsi, onsuz da bizim soydaşlarımızın da vəziyyətini pisləşdirmişdi, amma bundan sonra daha da pisləşəcək. Amma əziz həmvətənlər, bizim ən böyük problemimiz heç orada da deyil, buradadır, Azərbaycandadır. Adam dəhşətə gəlir. Mən bilirdim ki, uzaq 90-cı illərdən Azərbaycanda o sosial-iqtisadi vəziyyətin daha da çətin olduğu zamanlardan milyonlarla insan ölkəmizi tərk edib, gedib Rusiyaya sığınmışdı. Elə təkcə vətəndaşlığı alan Rusiya vətəndaşlığı alan azərbaycanlıların sayı 1 milyona yaxındır. Orada milyonlarla azərbaycanlı var. Rəsmən qeydiyyatdan düşəni var, düşməyəni var, vətəndaşlığı olanı olmayanı, oturum izni olan olmayanı var. Milyonlarla soydaşımızdan söhbət gedir. Amma etiraf edirəm ki, mən də bilmirdim və təsəvvür etmirdim ki, hətta müharibə başlayandan sonra da, yəni Rusiya rəsmən müharibə şəraitində yaşadığı illərdə də azərbaycanlılar kütləvi şəkildə Rusiyaya gedirlər. Bizim çoxumuzda belə təəssürat var idi ki, quru sərhədləri açılsa, deməli Rusiyadan insanlar kütləvi şəkildə Azərbaycana qayıdarlar. Amma rəsmi statistika deyir ki, əziz həmvətənlər, 2022-ci və 2023-cü illərdə hər il 100 min nəfərdən artıq əlavə azərbaycanlı gedib Rusiyaya. Təsəvvür eləyirsiniz, o milyonlar ki, var idi müharibə başlayana qədər, müharibə gedə-gedə. Bax, bilə-bilə ki, Rusiyada müharibə gedir, iqtisadiyyat tənəzzülə gedir, rubul qiymətdən düşür. Bilə-bilə ki, Rusiyada heç kimin həyatına təminat yoxdur. İnsanları hansısa bir yolla aldadıb, kontrakta, müqaviləyə imzalatdırıb, onları orduya da göndərirlər. Vətəndaşlığı olanları zorla aparırlar. Vətəndaşlığı olmayanları aldadıb aparırlar. Heç savaşa getməyənlərə başqa cür zülm edirlər. Bütün bunların hamısını bilirlər bizim soydaşlarımız. Bilirlər ki, Rusiyada da hüquq yoxdur. Hüquq mühafizə orqanlarının diktatı var, zorakılığı var, şantajı var, rüşvət almağı var. Amma görün, İlham Əliyev hakimiyyəti Azərbaycanda necə dözülməz vəziyyət yaradıb ki, yüz minlərlə azərbaycanlı bu regionun lider dövləti, İlham Əliyev belə deyir də, başından var dövlətin töküldüyü bir ölkənin vətəndaşları o müharibə gedən ölkəyə üst tuturlar çörək dalınca. Burada qazana bilmirlər o çörəyi. Çünki burada hər şey monopoliyadadır. Çünki burada iqtisadiyyat da, siyasət də, bazar iqtisadiyyatı, hər şey monopoliyadadır. İnsanların, sadə insanların burada çörək qazanma imkanı yoxdur. Ona görə də o odun, alovun içinə gedir insanlar. O müharibə şəraitində olan, iqtisadiyyatı günü-gündən tənəzzül eləyən, şəhərlərinə günü-gündən partlayış baş verən, raket düşən, pualar düşən, həmin o Rusiyanın şəhərlərinə, kəndlərinə üst tutur insanlar, o ən ağır hüquqsuz vəziyyətdə gedib çörək qazanmağı seçirlər, çünki burada acdılar. İnsanlar öz vətənlərində bir tikə çörəyin sahibi ola bilmirlər. Baxın, bu problemlər çıxır ortalığa. Və nəhayət, quru sərhədlərinin bağlı saxlanması. Şimali Koreya və Azərbaycan, başqa biri yoxdur. Bu qədər ölkəni pis günə qoydular artıq. Siz təsəvvür edin. Bax, mən biraz əvvəl dedim ki, Rusiyanın
18 milyon ərazisində miqrant var. Rusiya bağlayıb mı quru sərhədlərini? Bağlamayıb. Türkiyənin 10 milyon ətrafında müxtəlif rəqəmlər var. 10 milyondan artıq da deyənlər var, biraz az deyənlər də var. 10 milyon ətrafında ölkəsində miqrantlar var. Qanunsuz miqrantlar var. Sərhədlərini bağlayıb mı? Bağlamayıb. Türkiyədə neçə terror təşkilatı fəaliyyət göstərir? Neçə terror təşkilatı ilə Türkiyə savaş halındadır? Amma sərhədlərini bağlamayıb ki. Çünki hamı başa düşür ki, sərhəd karmasaray deyil. Hər kəsən gəlib gedə bilməz oradan. Sərhədi də mühafizə olunur. Pasport nəzarəti var orada, X-ray nəzarəti var orada, sənin sərhəd xidmətinin hər tərəfli nəzarəti var orada, bütün texniki vasitələrdən istifadə edə bilərsən sən, kim sənə şübhəli görürsə onu qaytara bilərsən sən, necə təyyarəyə almırsan şübhəli bildiyin adamı, sən şübhəli bildiyin adamı öz ölkənə buraxmaya bilərsən, şübhəli bildiyin adamı hüquq mühafizə orqanlarının nəzarətinə götürə bilərsən. Amma sərhədləri bağlamaq, xalqa zülm eləmək nəymiş? Milyonlarla insanı son o çörək qazanmaq imkanından, sərhəd ticarətindən, alış-verişdən məhrum eləmək nəymiş? Yüz minlərlə Azərbaycanda elə ailələr var ki, onların bir ayağı, məsələn, Gürcüstandadır, bir ayağı Bakıda və Azərbaycanın başqa bölgələrində. Bu ailələr həmin bu mənasız qadağıya görə ayrı düşüblər. Onlar bir-birlərinin xeyir şərinə getməkdən ötürü neçə min manat pul xərcləyirlər. Təsəvvür eləyin, Qazaxdan Gürcüstana keçmək üçün 10 kilometr, 20 kilometr məsafəni qət eləmək üçün insan durub gəlməlidir. Fərqi yoxdur Azərbaycanın başqa bölgələrindən də. Bakıya, Bakıdan Tiflisə, oradan təzədən həmin Marmeuliyə və başqa bizim bölgələrə getməlidirlər. Azərbaycanlıların yaşadığı, kompakt yaşadığı ərazilərə getməlidirlər. Bu nə eybəcərlikdir? Eləcə də Rusiyada yaşayanlar, baxın, hamısı bahalı təyyarə reisləri ilə məcbur olurlar. Kasıb adamlardır, çörək dalıyca gedib gələn adamlardır. Bu adamların nə qədər pulları gedir həmin o bahalı aviareislərə bizim ölkəmizə gələn Gürcüstandan, Rusiyadan və İrandan o turist adı ilə statistikaya salınan adamların əksəriyyəti Azərbaycanlılar. Yəni ailələr qarışıqdır, bir hissəsi buradadır, bir hissəsi Rusiyadadır. Bir hissəsi buradadır, bir hissəsi Gürcüstandadır. Bir hissəsi buradadır, bir hissəsi Cənubi Azərbaycandadır. Bütün bunların hamısının qabağı alınıb milyonlarla insanın ailə büdcəsinə dəhşətli zərbə vurulub. Azərbaycan hakimiyyəti ortaya nə fakt qoyur ortalığa? Hansı argumenti qoyur? Yox, bəs sən demə, quru sərhədlərinin açılmasını tələb eləyənlər narko ticarətindən əlaqəsi olanlar imiş. Şantajı görürsünüzmü? Dövlət səviyyəsində bir hakimiyyət özünə rəva görərmi? Dövlət səviyyəsində öz vətəndaşlarını şantaj eləsin. O vətəndaşlarını ki, faktiki üstü açıq həbsxanada yaşadır. Dediyim kimi, bir Şimali Koreya, bir bizik. Bu şəraitdə ki, bütün sərhədləri bağlıdır. Artıq Azərbaycan simbolik yox. Feiləndə Şimali Koreya standartlarına uyğunlaşır artıq. Azərbaycan xalqına zülm edilir. Və indi mən qayıtmaq istəyirəm Rusiyada yaşayan soydaşlarımıza. Mən bütün müsahibə ərzində vurğuladım ki, onların çox təəssüf ki, həyatı bundan sonra Rusiyada hələ bir neçə il gedərək pisləşəcək. Ən müxtəlif force majorlar, təhlükələr ola bilər. Vətən öz övladına hər zaman, hər situasiyada sahib çıxmalıdır. Vətən öz övladının qarşısına qapılarını bağlaya bilməz. Necə ata öz övladının üzünə qapını bağlaya bilməz? Eləcə də vətən öz millətinin övladlarının üzünə qapını bağlaya bilməz. İstənilən halda Azərbaycan bütün Azərbaycanlılara sahib çıxmalıdır. Necə yəni, nə demək istəyirlər? Deyirlər ki, deməli milyonlarla bizim soydaşımız Rusiyada hansı fəlakəti yaşayır, yaşasın. Amma bizim burada qurduğumuz düzən, yəni rejimin qurduğu düzən pozulmasın. Ona hansısa bir sosial gərginlik effekti yaranmasın deyə oradakı milyonların başına nə oyun gəlir gəlsin. Onlara aldadıb müharibə aparacaqlar aparsınlar. Onların hüquqları pozulacaq, pozulsun. Əmlakları əlindən alınacaq, alınsın. Yaşamağa qalmağa yerləri olmayacaq, olmasın. Diskriminasiya məruz qalacaqlar, qalsınlar. Amma tək ki, buradakı hakimiyyəti əlində götürmüş, gürov götürmüş bir dəstə adamın öz düzəni pozulmasın. Görürsünüzmü, xalqdan nə qədər qopublar? Görürsünüzmü, xalqımızın real problemlərinə nə qədər biganədirlər? Əziz həmvətənlər, ona görə də hesab edirəm ki, bizim düzərimizə müəyyən bir vəzifə düşür. Təkcə əzizləri, doğmaları, ailələrin bir qismi
Rusya'da, başka ölkələrdə yaşayanlar yox. Bütün Azərbaycanlılar səsini ucaltmalılar. Bu sərhədlərin, quru sərhədlərin açılması artıq ümummilli bir vəzifəyə çevrilir. Və Azərbaycan xalqı hamılıqla bunu tələb etmədikcə, əlbəttə ki, Azərbaycan hakimiyyəti öz başına, öz istəyi ilə geriyə addım atmayacaq. Çünki onlar üçün belə rahatdır ki, millətin övladlarının başına nə iş gəlir, gəlsin, tək onların bu, burada qurduqları o dırnaqarası sabitlik pozulmaz olsun, dönməz olsun, onların pulları vaxtlı-vaxtında gəlsin, onların qurduqları bu avtoritar rejimə hər hansı bir təhlükə olmasın, onların məqsədi yalnız budur.